Azərbaycan siyasi və diplomatik münasibətlər bariyerini aşan Fransanın Cənubi Qafqazla bağlı planlarını ifşa edərək rəsmi Parisə duracağı yeri göstərdi. Dövlət Təhlükəsizliyi Xidmətinin yüksək peşəkarlıqla keçirdiyi əməliyyatlar nəticəsində bu ölkənin casus şəbəkəsinin aşkarlanması Fransa kəşfiyyatının indiyədək aldığı ən böyük zərbələrdən oldu. Bu zərbənin şokunu yaşayan Fransa yəqin ki uzun müddət özünə gələ bilməyəcək. Bugünkü gün Azərbaycan Xarici İşlər Nazirliyinə Azərbaycanda fəaliyyət göstərən Fransa səfiri dəvət olunaraq ona nota elan olunursa, eyni zamanda iki nəfər əməkdaşın 48 saat ərzində Azərbaycanı tərk etməsi ilə nəticələnən ona konkret tapşırıqlar verilirsə, bunun artıq çox ciddi məsələdir. Deməli, burada çox ciddi məqamlar var, cəsus şəbəkəsindən bağlı məlumatlar var. Ən kobud şəkildə ifşa olunan Makron hakimiyyəti görünür regiona sarı uzatdığı əlinin bu şəkildə qırılacağını ağlına gətirməmişdi. Necə deyərlər Azərbaycanı? Ölkəmizin təhlükəsizlik orqanlarının gücünü, peşəkarlığını o qədər də ciddiyə almamışdı. Unutmuşdu ki, Azərbaycan 30 il əvvəlki ölkə deyil. Atılan şər, böhtan, qərəzdə addımlar, ərazi bütövlüyünə və suverenliyinə qarşı təhdidlər indi nəinki cavabsız qalmır, hətta daha sərt olur. Fransa səfirliyinin iki əməkdaşı diplomatik statuslarına uyğun olmayan, həmçinin diplomatik əlaqələr haqqında beynəlxalq konvensiyalarla ziddiyyət təşkil edən fəaliyyətlərinə görə Azərbaycan hökumət tərəfindən persona non grata, yəni arzu olunmaz şəxs elan ediliblər. Onlara ölkəni tərk etmək üçün 48 saat vaxt verilib ki, ondan da geriyə sadəcə bir gün qalıb. Bəs həmin əməkdaşlar artıq ölkəni tərk ediblərmi? ATV Xəbər komandası olaraq Fransa səfirliyinə rəsmi şəkildə sualımızı ünvanlamışıq, cavab gözləyirik. Azərbaycan hökumətinin arzu olunmaz şəxs elan etdiyi Fransanın ölkəmizdəki səfirliyinin iki əməkdaşına kobud dildə desək qapını göstərməsi rəsmi Parisə uzun illər unuda bilməyəcəyi dərs oldu. Bundan sonra Parisin bunu bölgə ilə bağlı edəcəyi heç bir tədbir Azərbaycanla bağlı ola bilməz, çünki onun Azərbaycana təsir imkanları sıfırdır. Amma eyni zamanda biz digər tərəfdən bilirik ki, həm Hindistan, həm də Fransa Ermənistanın silahlandırılması ilə məşğuldurlar. Amma Fransa bilsin ki, onun silahları yeri gələndə Bakıda hərbi qənimətlər parkında olacaq. Azərbaycan Fransanın casus şəbəkəsini ifşa etməklə bütünlükdə bölgəni və yaxın coğrafiyanı Parisin təhlükəli və məkirli geosiyasətindən xilas etdi. Baş verənlər Fransa ilə yanaşı Ermənistana da dərs olmalıdır. Rəsmi İrəvan nəhayət anlamalıdır ki, ölkəni silahlandırmaqla regionu yenidən münaqişə ocağına çevirmək istəyən, Ermənistandan alət kimi istifadə edən Parisə, yaxud da ikili siyasət yürüdən Amerika Birləşmiş Ştatlarını arxalanmaq, uçuruma yuvarlanmaq deməkdir. Südabə Cahangirli, Aydan Əliyeva, Fidan Şakir qızı, Nigar Etibar, ATV Xəbər.